Benzin qiymətləri bax belənçinədir. Hardasa təxminən 50 sentdən çox bahalaşıb bu müharibə başlayandan. Bu da təbii ki, hər kəsə təsir eləyir. Necə təsir eləyir? Deməli, maşın sürürsənsə, 40 litr benzin vurursansa həftəlik 50 sent bahalaşma, o deməkdir ki, 20 euro sənin balansından çıxacaq hər həftə. Bu da ayda 80, ildə 800, 960, hardasa 1000 euro. Maşın sürürsənsə 1000 euro sən belə deyək ziyandasan. Maşın sürmürsən, eyni pul qidada çıxacaq. Bizdə ət ağaca da olur. Bunlarda da qadının şəklini müqəddəs Məryəm qoyurlar ki, avtobus sürücüləri qəzadan bəladan uzaq olsun. Allah, getdi. Biri də getdi. Masadan kayboluyor birər. Həqiqətən də burada bu ölü daşıyan maşınlar da maraqlıdır. Adamın lapı öldürməyə gəlirlər. Gəlsən, Basletli Mercedes'də gedirsən özün üçün. Ya uzanım. uzana gedirsən. Hayda. Yəni maşın sürsənsə 1000 euro. Sürmürsənsə qidada 1000 euro. Həm maşın sürürsən, həm yemək yeyirsənsə 2000 euro. Oydu. Kimsə Bakıdan adam veya gedən. Ona bax, limuzin zat hoş. Короче, xidmətlərdən istifadə edirsənsə, nə bilim, idman, elektrik, nə bilim, ola birazdan onun telefona da şey eləyəcək, kontra da yansıyacaq bu. Nəysə, hər tərəfli olsun 3000, nə bilim, səyahət edirsənsə, biraz lüks takılırsansa, lüks deməyək, orta premium, nə bilim, 4000. Yəni, oturduğun yerdə 3000-4000 ziyandasın. Yəni, deyək ki, qənaət elədin. 1000 euro. 1000 euro heç olmasa ildə girəcək, belə deyək, bütçəni. Qaracı, burada rəhmətə gedən var. Görək, Çinli də ağzını alıb baxır. Bunlar kilsəyə gedir 100%. Son mənzilə yola salmaq üçün. Kilsəyə gedirlər. Görsən limuzində zatda rəhmətliyin yaxınları, cənazə işlərinə baxanlar da yolu uzadı açmağa çalışır. Ölənsin işlər. Kilsə də elə buradadır. Onlar gedəcəklər yəqin ki ora. Nə deyirdim? Hoşum belənçinə də qaqa. Həyat davam edir. Baxmayaraq ki, benzin qiymətləri qalxıb. Bizə dəxlisi yoxdur. Amma bahalaşma var. Nə ətdə falan hiss eləyirəm deyəndə ki, görürəm bana soxurlar orada üçün şeydən 1 euro, 2 euro, nə bilim, baxır da indi məhsuluna, hansı ki bahalı məhsullarda təmiz görə bilirsən onu, amma belə ucuz məhsullarda 3 sent, 5 sent, 10 sent belə o qədər də şeylərdə hiss olunur. Belə işlər. Stadion. Tablenin bu hissəsi də maraqlı yerdir. Burada bir dənə ev var. Ev deyəndə kompleks. Konkret ləzzət eləyir. Yeri var.
Dublində bilənsə yerlər çox azdır. Yəni Dublin içində bəlkə də azdır. Dublin çölündə var. O deyir həyatında deyir çay içmək yeri də var. Bunun həyatında çay içməyi yox, nə bilim ama həyatında şeylə Novruz bayramı keçirdi. Öyle mi? Uşağın ad günü keçirdi. Dirək, nişan, nə səhlə yapışım. Babatdır deyə buranı deyirəm. Konkret ləzzətləri bu bura mənə. Bir yaşayış binasıdır. Bax. Yeraltı qarajı. Nə bilim, geniş həyət. Hələ o tərəfdə də həyət vardır. Burada bombadır. Buna sən məncəm. Qoy samavarı. Şaqqıllat geçsin dənə. Yetim. Nova. Sən məncəm qoy ora ki, stolu, samavarı, kababı, mavabı. Şaqqıllat geçsin. Dəf kimi. Bax, burada da gedər. Piknik elədir özünüz. Balkondan zanlamaq. Bura həqiqətən də yer var. Burası lokalların təmiz İrlandlardır. Bu cür evlərdə təmiz İrlandlar yaşayır. Bax. Burada da təmiz İrland ola bilər. Ola bilər deyəndə var. Amma yəni bu cür ev gördünsə, bil ki %95 nastayaşı İrland. Sən məncə buna bax. Dəf kimidir ya. Futbol da oynamaq olar burada. Ləzzətli sitədir. Şimdi yeri var. Adətən bilənçə yerlərdə belə deyək, İrlandiya sonradan köçmüş, nə bilim, Dublinə sonradan köçmüş adamlar yaşayır. Kiraya bəxtdir, öz evlərdir. Amma belənçə həyat şeydə, belə deyək, bir mərtəbə, 2 mərtəbə evlərdə, dublekslərdə təmiz İrlandlar yaşayır. Böyle işler qıqa. Ama bu videoda çox oldu. Baxan olar olmaz da ki. Bana ne? Buranı da bəyənmirəm. Bu şəxsi mülkdür. Ama qaqam konkret Amerikansk elə baba. 3 dənə maşın saxlamağa yeri. Yəni şəxsi mülk dediyim o 100% dövlət tikməlidir. Yəni qaqam həyat alıb özü tikir. Eyvallah, süper ya. Neyse, daha dağılış.